Azərbaycan Respublikasının dövlət atributlarından, dövlətçinin rəmzlərindən biri onun milli bayrağı, dövlət bayrağıdır. Azərbaycan Respublikasının dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyinin rəmzidir. Azərbaycan bayrağı deyiləndə ilk ağla gələn məhz 1918-ci il may 28-də qurulmuş Azərbaycan Xalq Cümhuriyyəti dövrü olur. Azərbaycan Xalq Cümhuriyyətinin ilk bayrağının ömrü qısa olur. 21 iyul 1918-ci il, 9 noyabr 1918-ci il. Bugün Azərbaycan Respublikası üzərində dalğalanan müqəddəs dövlət bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-unda Bakıda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının yerləşdiyi binada qəbul edilmiş və qaldırılmışdır. Müstəqil Azərbaycanın dövlət bayrağındakı 3 rəngin ifadə etdiyi və 20-ci əsrin əvvəllərindəki milli istiqlal ideologiyamızın 3 təməl prinsipini təşkil edən türkçülük, İslamçılıq və müasirlik düsturunun müəllifi görkəmli Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadədir. 1918-ci il noyabrın 9-unda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının sədri Fətəli xan Xoyskinin imzaladığı milli bayraq haqqında qərarda deyilirdi ki, milli bayraq kimi göy, yaşıl və qırmızı rənglərdən, ağ aypara və 8 quşəli ulduzdan ibarət olan bayraq qəbul edilsin. 28 aprel 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süqut etdi, Sovet hakimiyyəti quruldu və bu bayraqdan imtina edildi. Bu üç rəngli bayraq növbəti dəfə 17 noyabr 1990-cı ildə Naxçıvan Muxtar Respublikasında Ali Məclisinin qərarı ilə bərpa edildi və Muxtar Respublikanın dövlət bayrağı kimi qəbul edildi. Həmin vaxt Naxçıvan Muxtar Respublikası Ali Məclisi Azərbaycan SSR Ali Soveti qarşısında üç rəngli bayrağın Azərbaycanın rəsmi dövlət rəmzi kimi tanınması haqqında fəsadət də qaldırdı. 1991-ci il fevralın 5-də Azərbaycan Respublikası Ali Soveti Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin vəsatətinə baxdı və üç rəngli bayrağın Azərbaycanın dövlət bayrağı kimi qəbul edilməsi haqqında qərar qəbul etdi. Prezident İlham Əliyev Azərbaycanda dövlət bayrağı gününün elan edilməsi barədə sərəncam imzalayıb. Sərəncamı əsasən hər il 9 noyabr Azərbaycanda dövlət bayrağı günü kimi qeyd ediləcək. 2009-cu ilin noyabr ayında dövlət bayrağı günü ilə bağlı Əmək Məcəlləsinin 105-ci maddəsinə əlavə edilmiş əlavəyə əsasən 9 noyabr Azərbaycanda dövlət bayrağı günü elan olunur və bu bayram ölkədə qeyri-iş günü olan bayramların siyasına daxil edilir. 2010-cu ilin sentyabrın 1-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən Dövlət Bayrağı Meydanının Bakı şəhərində yerləşən Memorial Abidə İstirahət Parkının təntənəli açılışı olmuşdur. 162 metr yüksəkliyə dalğalanan Azərbaycan bayrağı dünyanın ən yüksək bayrağıdır. Bugün 9 noyabr bayraq bayramıdır. Ən təmtaraqla qeyd olunmağa layiq milli bayram elə bu bayramdır. Çünki bu üç rəngli bayrağımız milli birliyin, milli qeyrətin rəmsidir. Dünya səpələnmiş milyonlarla Azərbaycanı birləşdirmək gücündədir. Bu bayraq xalqımızın tarixi keçmişi, bugünü və gələcəyidir. Bu bayraq xalqın sevincli, kədərli, fərəhli günlərinin şahididir. Bu bayraq vətən uğrunda canlarından keçən şəhidlərin xatirəsini yaşadır. Bayraq bayramınız mübarək.